Hə, əziz dostlar. Deməli, bu oxudan yemək zəkaz elədi Anadolu'dan. Gecikiblər haradasa 15 dəqiqə. Amma deyilənə görə yeməkləri istəyir. Baxaq görək. Bu humusdur. Daxırda deyəcəyik. Daxtıdır, daxtı deyil. Bu çörəkdir. Çörək 80 qəpiydir. İstidir çörək. Yaxşıdır, istəyir. Göyərtidir. Əlcəyizəl var. Canavar əlcəyinin günündür. İstidir, yaxşıdır. Dadına baxacaq, mənim kimisini göstərəm. Burada deyəsən hədiyəli kola verirlər, bunu heç bir sifariş eləməmişdir. Şəkərsiz, bunlar aradan bilirlər bir şəkərsiz içirir. Dadına baxıb deyəcək, yaxşıdır yoxsa pisdir. Hə, dostlar, dadına baxıram, uzundur, lahmacındır, balaca, bu da standart ətlə lahmacındır. 5 ulduzdan 3 vermək olar, super deyil. Əlbəttə ki, ən keyfiyyətli kərə yağından istifadə olunmayıb. Normal, yəni, yemək olar, amma 5 ulduzdan 3-dür bu. Hə, əziz dostlar, bu humusdur. Tahinası azdır, tahinası çox olmalıdır. Ona görə əsl humus dadı vermir. Yəni, əsl humus yiyən adamlar başa düşəcək ki, bu yaxşı humus deyil. Niyə? Çünki bunun içində yağ azdır, zeytun yağı olmalıdır, tahin olmalıdır, noxud olmalıdır. Yəni bu bir Azərbaycan yeməkdir. Yəni yaxın şərq yeməkdir.